Mr. President, Mr. Secretary General, distinguished. Mən azad edilmiş Qarabağı və Şərqi Zəngəzuru bu yaxınlarda yaşıl enerji zonası elan etmişəm. Bu fikirləri Prezident İlham Əliyev BMT Baş Assambleyasının 76-cı sessiyasının illik ümumi müzakirələrində səsləndirib. Dövlət başçısı Azərbaycan azad olunmuş ərazilərinin enerji potensialından danışıb. In the total energy capacity of our country is 17%. Hazırda ölkənin ümumi enerji istehsalında bərpa olunan enerjinin payı 17% təşkil edir. Hədəfimiz 2030-cu ilə qədər bu rəqəmi 30% çatdırmaqdır. Növbəti 3-4 il ərzində ümumi gücü 700 megawatt təşkil edəcək 3 külək və günəş elektrik stansiyalarının inşasına sərmayə qoyuluşuna dair 3 böyük beynəlxalq enerji şirkəti ilə müqavilələr imzalanıb. Layihələrdən biri 44 günlük vətən müharibəsi zamanı Ermənistanın işğalından azad edilmiş Şərqi Zəngəzur bölgəsində həyata keçiriləcək. Bu 240 megawatt gücündə günəş elektrik stansiyası Azərbaycanın azad olunmuş ərazilərində ən böyük birbaşa xarici sərmayə qoyuluşu layihəsi olacaqdır. Mən digər beynəlxalq enerji şirkətlərini də Azərbaycanın azad olunmuş ərazilərində yaşıl enerji layihələrinə sərmayə qoymağa dəvət edirəm. Mən azad edilmiş Qarabağı və Şərqi Zəngəzuru bu yaxınlarda yaşıl enerji zonası elan etmişəm. Azərbaycanın azad olunmuş ərazilərinin 7200 megawatt günəş enerjisi və 2000 megawatt külək enerjisi olmaqla təsdiq edilmiş bərpa olunan enerji potensialı var. Due to population growth and economic development. Prezident İlham Əliyev 44 günlük vətən müharibəsi ilə 30 illik həsrətə son qoyulduğunu və Ermənistanın döyüş meydanında məğlub edildiyini böyük qürurla açıqladığını bildirib. Dövlət başçısı bu illər ərzində işğalçı dövlətin BMT Təhlükəsizlik Şurasının qətnamələrinə məhəl qoymadığında sessiyada səsləndirib. Last September, addressing the UN General Assembly, I draw your attention. Ötən ilin sentyabrında BMT Baş Assambleyasındakı çıxışım zamanı mən sizin diqqətinizi Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğalının davam etməsinə və Ermənistan hökumətinin təcavüzkar bəyanatlarına və hərəkətlərinə yönəltdim. Bugün qürur hissi ilə deyirəm ki, Ermənistan döyüş meydanında məğlub edildi və Azərbaycan işğala son qoydu. Təqribən 30 il ərzində Ermənistan ölkəmizin ərazisinin 20%-ni işğal altında saxlayırdı. İşğal, müharibə cinayətləri və insanlıq əleyhinə cinayətlərlə müşahidə olunub. BMT Təhlükəsizlik Şurasının bəzi qətnamələri bir neçə gün ərzində icra edildiyi halda, bizə gəldiyi də 27 il icra olunmamış qaldı. Bu isə ikili standartların bariz nümunəsidir. Selektiv yanaşmaya yol verilməməsi üçün BMT Təhlükəsizlik Şurasının qətnamələrinin icrası mexanizminin yaradılması üçün səylərin birləşdirilməsinə ehtiyac var. In order to avoid selective approach. 2020-ci ilin hərbi əməliyyatları, Ermənistanın Azərbaycan ərazilərində törətdiyi terror aktları, mülki şəxslərinə qarşı iri miqyaslı hücum və hərbi təxribatlardan danışan dövlət başçısı bildirib ki, bütün bunlara cavab olaraq Azərbaycan BMT nizamnaməsinin 51-ci maddəsində təsbit edilmiş özünü müdafiə hüququndan istifadə edib, öz ərazilərini terrorçulardan təmizləmək üçün əks hücum əməliyyatını seçib. During 44 days, armed forces of Armenia 44 gün ərzində Ermənistan Silahlı Qüvvələri cəbhə boyu ərazilərdə yerləşən rayonlarımızı və şəhərlərimizi Ağdam, Ağcabədi, Beyləqan, Daşkəsən, Füzuli, Göranboy, Tərtəri intensiv şəkildə atəşə tuturdu. Ermənistan həmçinin cəbhə bölgəsindən uzaqda yerləşən Gəncə, Bərdə, Mingəçevir, Qəbələ, Siyəzən, Xızı və digər şəhərləri də atəşə tuturdu. Raketlərdən biri Azərbaycanın hava hücumundan müdafiə qoşunları tərəfindən Bakının yaxınlığında yerləşən Xızı üzərində zərərsizləşdirilmişdir. Bu isə onu göstərir ki, paytaxt Bakı da Ermənistanın raket hücumlarının hədəfi idi. Ermənistan SKAD və İskəndər M tipli ballistik raketlərdən, ha belə qadağan olunmuş ağ fosforlu və kaset tipli sursatlardan istifadə edirdi. Ermənistanın bu hərbi cinayətləri nəticəsində 100-dən çox dinç sakin, o cümlədən 11 uşaq qətlə yetirilib, 450 nəfərdən çox insan yaralanıb. Azərbaycan ərazisində 12 min mülki infrastruktur obyekti, o cümlədən fərdi evlər dağıdılıb və ya onlara ciddi zərər dəyib. Have been destroyed or severely damaged. Dövlət başçısı Ermənistanı revanşizmə çəkən və silahlandıran havadarlarına da səslənib. Bildirib ki, Azərbaycan Cənubi Qafqaz regionunda yeni reallıqlar yaradıb və hər kəs bunu nəzərə almalıdır. The Zengezur corridor connecting mainland Azerbaijan with its Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası və Türkiyə ilə birləşdirəcək Zəngəzur dəhlizi regionumuz üçün yeni imkanlar yaradacaqdır.
Azərbaycan Cənubi Qafqaz regionunda yeni reallıqlar yaradıb və hər kəs bunu nəzərə almalıdır. Ermənistan regional əməkdaşlıq və qonşularına qarşı qanunsuz və əsassız ərazi iddiaları arasında seçim etməlidir. Beynəlxalq ictimaiyyət bu mənada müsbət rol oynamalı və sülhün alternativinin olmamasını dərk etmək üçün Ermənistana çağırış etməlidir. Ermənistanda revanşizmin və onun silahlandırılmasının birbaşa və ya dolayı şəkildə dəstəklənməsi cəhətlərinə son qoyulmalıdır. Ümid edirik ki, çoxdan gözlənilən sülh, təhlükəsizlik və sabitlik nəhayət Cənubi Qafqazda bərqərar olacaq. Azərbaycan regional sülhə və inkişafa töhfə verən, onun gücləndirilməsinə xidmət edən ardıcıl səylərini davam edəcəkdir. Azərbaycanın öz gücünə ərazi bütövlüyünü və tarixi ədaləti bərpa etməsi, Dağlıq Qarabağ münaqişəsinin keçmişdə qalması, Azərbaycanda artıq Dağlıq Qarabağ adında inzibati ərazi vahidinin olmaması bir daha sessiya iştirakçılarının diqqətinə çatdırılıb. Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalarının yaradılmasından danışan Prezident İlham Əliyev, BMT-yə üzv dövlətləri və BMT katibliyini ərazilərimizə istinad edərkən, hüquqi cəhətdən mövcud olmayan, siyasi baxımdan qərəzli və manipulyasiya xarakterli adların istifadəsinə yol verməməyə çağırıb.